Ben Qasımova Nəzakət, Elman qızı. Qasımlı Misir Elman oğlunun bacısıyam. Dünən Ukraynanın paytaxtı Kiyevdə ermənilər tərəfindən şərlənərək həbs edilmiş Qasımlı Misirin məhkəmə prosesi keçirilib. Məhkəmə prosesi hava hücumundan həyəcan siqnalı verildiyi üçün bir gün sonraya təxirə salınıb. Məhkəmə binası önündə Misirin bacısı və vəkili çıxış edib. Biz bugün məhkəməyə gəldik. Həmişəki kimi qəbul eləmədilər ki, nə prosesə baxılmadı. Yəni ki, bunlar özləri üçüncü tərəfin başçısıdır, yoxsa bunlar özləri istisal edirlər. Mənim qardaşım işinə baxdılar. Hər gün bir şey çıxardılar. Məsələn, bugün dövlətin verdiyi telefonçiki özümüz gətirmişik. Hər bir şeyi özümüz eləyirik. Yenə də ona baxmayaraq, heç açıq qəbul eləmədilər. Gəlmişik burada. Konsulluqdan da gələnlər var. Onları da qəbul eləmədilər. Məhkəmə prosesi gedilmədi. Qardaşım da ki, o da orada qalıb və heç bir işinə baxılmır. Mən də istəyərdim ki, bu işə baxılsın ki, onlara bir kömək olunsun. Azərbaycan tərəfdən, Ukrayna tərəfdən bir kömək olsun ki, bunların işlərində bir irəliləyiş olsun. Prokuror tərəfindən təzyiq var, o barədə xahiş edirəm. Prokuror, mən bütün məhkəmələrdə ən başdan bir ildir, yəni mən bütün məhkəmələrdə olmuşam. Mənim qardaşımı, yəni prokuror göz görə-görə basırır da, yəni 12 metrlik dərinliyə qoyub ki, bu uşaq onun telefonlarla Qarabağ müharibəsində iştirak edəndə videolar var, şəkillər var. O orada daşa çıxış eləyirdi, istəyən də gedib işi qaldırıb baxa bilər ki, yəni ki, mənim qardaşım belə ifadə elədi ki, baş kəsəndir, erməni başı kəsir dediyin, bu uşaq sölə çıxmamalıdır. Mən bir şey sual vermək istəyərəm. Əgər müharibədə iştirak edənlər, adam başı kəsənlərdirsə də, yəni indi bu dəqiqə, yəni indinin özündə bu dəqiqə Ukraynada müharibə gedir. Belə deməkdir ki, yəni müharibədə iştirak edənlərin hamısı, yəni türmədə mi yatmalıdır? Yəni mən bunu başa düşmək istəyirəm ki, bir başa salsınlar ki, nədir? İndi qardaşımın işinə, yəni istəyərdim adəti qurumlar, Azərbaycanlı baxsınlar ki, yəni ki, mənim qardaşım 44 günlük müharibədə də iştirak eləyibdi. Yəni bunun bu müharibədə iştirak eləməyi bu qədər mi, yəni şeydir ki, buna görə bu cəzayı çəkməlidir. Yəni oradan onu buraxmaq bu dəqiq bu qədər mi çətindir? Mən həm qardaşımın işinə baxmağını istəyirəm. Onun işindən maraqlansınlar. Xahiş eləyərdim. Yəni adəti qurumlardan baxılsın və istəyən də ki, görmək istəyən, gözünlə şahid olmaq istəyənlər gəlsin, görsünlər ki, doğrudan da bu işə baskı var. Yəni ki, real nə var? Bugün burada da çox insanlar var ki, hamısı da gözünlə gördü ki, mənim qardaşım işinə. Qıraq tərəfdən, yəni Ermani tərəfdən mi deyim, yəni başqa bir tərəfdən mi? Haradansa da, yəni çox möhkəm bir baskı var ki, mənim qardaşım işi baxılmır. Yəni kömək eləyin ki, bu işdə bir şey olsun ki, irəliləşir. Şükür. Çox sağ olun. Не состоялось очередное заседание, пришли все, и диаспора Азербайджана поддержала, консульство поддержало, посол все поддержали, общественные организации поддержали. Növbəti iclas baş tutmadı. Hamı gəldi, Azərbaycan diasporası, konsulluq, səfir, ictimai təşkilatlar, hamı dəstək verdi. Lakin məhkəmə 2 aya hazırlaşa bilmədi və uydurulmuş bəhanələrlə işi sabaha keçirdilər. Biz uzun müddətdir ki, məhkəmə proseslərini başa çatdıra bilmirik. Demək, onu bitirmək istəyi yoxdur. Çünki məhkəmə istintaqı artıq başa çatıb, təqsiri göstərən birbaşa sübutlar yoxdur. Prosesdə isə dəlil sübutun olmadığını vəkil sübut etmir, prokuror sübut etməlidir, hakim də qərar verməlidir. Bilirlər ki, bıçaqla, tapança ilə bağlı sübutlar yoxdur, saatı tapmayıblar, yəni heç bir ekspertiza, heç bir birbaşa sübut, qətiyyən heç nə Quliyev və Qasımlının bu cinayətə aidiyyətinin olduğunu sübut etmir. Prokurorla bağlı soruşmaq istəyirəm. Əvvəl başqa vəkillər olanda belə bir münaqişə olub, dinləmə zamanı məsələ qaldırılırdı ki, prokuror uşaqların istintaq təcridxanasında saxlanma müddətinin uzadılmasının risklərini sübut etməyib. Vəkil sübut etdi ki, uşaqların yaxşı xasiyyətnaməsi var, uşaqlar cinayətdə iştirak etməyib. Onların bu işdə iştirakını sübut edən heç nə yoxdur. İndiki yox, əvvəlki prokuror vəkillə birlikdə deyirdilər ki, bu Qasımlıya qarşı qəti imkan tədbirinin dəyişdirilməsi üçün səbəb deyil. Qasımlının öz vəkili təsdiq edir ki, onun döyüş təcrübəsi
funksiyası var. Deməli, onu cəmiyyətə buraxmaq olmaz. İnsanların arasında olması təhlükəlidir. Prokurorun təsiri olub. Bəli, indi başqa prokurordur. Bəli, həmin çıxışdan sonra onu yığışdırdılar. Ancaq hər halda bu sözlər hakimin dəstəklədiyi hakimiyyət nümayəndəsi tərəfindən deyilib. Bundan sonra qanunsuzluqlar başladı. Valeri, siz necə düşünürsünüz? Erməni diasporunun təsiri var? Şəxsən məndə birbaşa sübutlar yoxdur ki, kimsə nə vaxtsa prokurora, hakimə təsir edib. Ancaq hamı öz gözü ilə görür. 6 aydır bura gəlirik. 6 ayda heç bir iclas təşkil etməyiblər. Qanunsuz olaraq 2 dəfə müddəti uzadıblar. Biz bugün gəlmişik. Zərər çəkmişin vəkili hanı? Bilə-bilə ki, biz bu dəfə burada olacağıq. Niyə gəlməyib? За 6 месяцев не организовали ни одно заседание, незаконно два раза продлевали. Сегодня мы пришли, а где адвокат потерпевшего? Почему он не соизволил сегодня? О, эмин оланда ки вечер оларак мен бурда олмаячам. Онда иджласлара рахат келерди. Бу дефа о гюе тесадуфен олмайб. Тесадуфен тәҗрибхананын машина келмеди. Ушаклар мәхкәмәгә кертилмеди. Биле-биле ки сабах менин башка иджласым бар. Бизим иши хәмин вакта тәйин иттләр. Канунла мөәйен эдилдии кими 3 көн сонрая дейил. Bugündən sabaha keçirdilər. Buyurun. Qanun 3 gün deyir. 2 ay oturdular, gözlədilər. Məhkəməni təşkil edə bilmədilər. 2 ay dedilər, hazır deyilik. İndi də sabaha təxirə salırlar. Hakim, buyur, qanunla olduğu kimi 3 gün sonraya təyin et. O deyir, yox, mən sabaha təyin etdim. Sabah məndə də, tərcüməçidə də gəlmək alınmır. Onlar bunu bilirdi. Çünki reyestrdə deyilir ki, mən ağır cinayətlə bağlı başqa işə dəvət edilmişəm. Orada adama ömürlük veriləcək. Orada getməyə bilmərəm. Bunu bilə-bilə, bunlar bizim işi həmin vaxta təyin edirlər. Bu nədir, təsadüfdür? Qəsdən edilmir. Apellyasiya 2 aydır əvvəlki işə baxa bilmir. O da artıq qüvvəsini itirir. Həddindən artıq qəribəliklər, təsadüflər var. Yəni, dövlət yarım ildə dinləməni başlamağı təşkil edə bilmir. Bu da çox qəribədir. Ona görə də bu qəribə hallar ən azı hansısa təsirin olduğunu düşünməyə, hansısa qanunsuzluğun, insan haqlarının pozulmasının olduğunu deməyə əsas verir. Axı biz işlə bağlı qanunu dinləmələrin başlanmasından başqa heç nə istəmirik. Əgər prokurorun hansısa sübutları varsa, buyurun göstərin, istinad edin onlara. Yoxsa belə olmasın ki, biz istədik, həbs müddətini uzatdıq. Onlar məhkum deyil, təqsirləndiriləndir. Hazırda insanlar heç bir sübut olmadan həbsxanadadır. Ona görə də kimin imkanı varsa, gələn dinləmədə dəstək vermələrini xahiş edirəm. Поэтому прошу всех поддержать, кого будет возможность на следующий раз нас. Дякую, Валерий.